Assalamu alaykum, əziz abunəçilər və yüngül dəyə mehmanlar. Bugün sizlərə çakalot nömrə üçün klub yığılış saatları haqqında məlumat verib ötəm. Əzizlər, mövzumuzu başlamasan olun. Kanala abunə olub, videolara like basıb bizni qollab quvvətləyəcəyini ümid edirəm. Çakalot nömrə üçün yığılışı səbəbləri. Birinci səbəbi, çakalot aç qalganda bu halatda ham çakalot incikləşi, klub yığılış qovatları kuzatılırdı. Bunun əsası səbəbi, bola xalə aşıqca çıdayı olması gedir aslan. Kengi səbəbi, çakalakın təqdimi olub qalacağını da xan. Bu xalatda xan əzizlər bola bir jarda yatmayın, incıqlanıb, köp yıqlaş xalatları kusatılalı. Kengi xalatı, çakalaklarda yuxusun kelgəndə, ya ki, olmasa şu yuxusun çələb olub qalacağın xalatlarda xan əzizlər bola köp incıqlanışı, köp yıqlaş xalatları kusatılalı. Kengi səbəbləri, bola qorqqanı da, soğuk qatcanı da, adıda şu bola yatacağın xona hararatı 24-26 gradus etrafında buluş gerek azlan. King sebebi bolalarda içek sancığı kuzatılsa. King sebebi kulak ağrığı da, stomatit taşmalar taşkanı da, nevralogik muammalar borligi de ham çakalaklarda köp yığılış halatları kuzatılır azlan. Azizler çakalak yığısının sebebi köpünce keserlikler tüfeli yüzeye gelirdi. Bunda halatlar sizlerde kuzatılı yaptı mı azizler? Dərxol vrac pediatr qoruqa olub barış zarur. Əzizlər, malumatım sizlərə faydalı oldu, ümid edirəm. Kanalıma abunə olun, like basıb, komentariyada öz fikirlərinizi yazıb qaldırın.